Qurbalan şəhəri, parkın qabağı. Qazın, şırın, suyun gəlməməyinə görə cəmat yığışıb yolu bağlayıb. Qazın, şırın, suyun gəlməməyinə görə cəmat yolu bağlayıb, qardaş. Mən də çəkiliş edirəm, paylaşacağım o hər yerə. Burası istərdim ki, kimsə danışsın, problemlərini getirdim. Qış dəqiqədən çoxdur, yol bağlıdır, heç kim hələ ki gəlməyib bura. Nə qazdan gələn olub, nə işıq ilərəsindən gələn olub. Peki, haqlısın, bu millətin cəzasını... Millətin yox, sizdə nə tərdir, bizdə deyil. Əmə oğlu, problem nədir? Nə başardınız, zəhmət olmasa? Yox, narahat olmayın, əmə bizimlə qarşısın. Bir dəqiqə, bir dəqiqə.